tarixi şəxsiyyətin abidəsinə qarşı edilən bu vandalizm aktı təxribatdır, eyni zamanda bu hadisə həm də qorxaqlığın göstəricisidir. Bunu Azərbaycanın Belçika Krallığındakı fövqəladə və səlahiyyətli səfiri Fuad İskəndərov Waterloo şəhərində Xurşudbanu Natəvanın abidəsinə qarşı törədilən vandalizmə münasibət bildirərkən deyib. Onun sözlərinə görə bu vandalizmin Ermənistan baş nazirinin Belçikaya səfəri zamanı baş verməsi diqqəti cəlb edir. Bu təxribatçı şəxslərə xas olan bir xəttdir. Hər zaman əsas döyüşdə, diplomatik döyüşdə uzanda belə yollara əl atırlar. Hər zaman. Sən açıq döyüşdə uzursansa, o gedib heykəlləri dağıtmaq, yaxud hansısa abidələrə dağıtmaq, bu nə deməkdir? Təsəvvür edin ki, onlar Ağdam kimi bizim gözəl şəhərimizi Hiroşimaya çevirdilər. Təsəvvür edin, bizim Şuşamızı, bizim Xan kəndimizi, bizim Qarabağda olan tam Azərbaycanlı məntəqələrimizi nə günə çevirdilər. Biz belə bu mahiyyətli insanlardan nə gözləməliyik? Məni narahat edən məqam ondan ibarətdir ki, son zamanlar belə aksiyalar çoxalıb. Bilirsiniz ki, Lüksemburqda oyun zamanı bu parçanı dronla qaldırıb belə bir təxribat edildi. Bu adamların şəxsiyyətləri tam bəllidir. Amma hələ ki, onlara qarşı ciddi tədbirlər görülməyib. Bugün belə bir təxribat baş verdi. Hadisə ilə əlaqədar şəhər polisi tərəfindən cinayət işi açılıb. Fuad İskəndərov qeyd edib ki, məsələ Azərbaycanın Belçikadakı səfirliyinin nəzarətində saxlanılır. Əlbəttə ki, bərpa işləri tam davam etdiriləcək və biz inşallah nail olacaq ki, bu abidə yenə də o öz parlaq funksiyasını yerinə yetirsin. Birinci, Azərbaycanı, Qarabağımızı, bizim şairəmizi, xan qızımızı təmsil etsin. İkincisi, Azərbaycan-Belçika münasibətlərini, Azərbaycan-Belçika dostluq münasibətlərini təmsil etsin. Qeyd edək ki, Xurşudbanu Natəvanın abidəsi 2016-cı ildə ucaldılıb və heykəl Waterloo şəhərinin mühafizə edilən tarixi abidələri siyahısına daxildir.